inandım ya da okuyordu Türkçe mühendis. Gelecekten gittiği yerlerden dönmedi ki o mahnı koyup koyup kulak asırım. Gittiğin yerlerden dönmedin geri. Yollara res çektim isyanlardayım. Sonunda kırıldı sabrımın teli. Yıllara res çektim isyanlardayım. Beklenen yarınlar kaybolmuş dünden. Ümitler selamı kesmişler benden. Nasılsa nasılsa hayır yok gelecek günden. Kadere res çektim isyanlardayım. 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 Gittiğin yerlerde dönmedin geri. Yollara res çektim isyanlardayım. Kırıldı sonunda sabrımın teli. Yıllara res çektim isyanlardayım. Kırıldı sonunda sabrımın teli. Yıllara res çektim isyanlardayım. Çok sağ olun ki Elton'u unutmuşsunuz. Elton vefalıydı. Dostları da onun kimi vefalıdır. Deyirdi həmişə ki, mama, mən əsker gedirəm. Mənim dostlarım sizi darıxmağa qoymayacaqlar. Elə bir vəsiyyət eləyib getdi uşaq. Həqiqətən də qəhrəman var, Rəşad var. Onlar tez-tez gəlirlər. Həm qəbir üstə gedirlər, həm də gəlib bizi də yoxlayıb gedirlər. Bütün dostları onu ilə maraqlanır. Çox sağ olun. Elton söz, nə deyim? Həyat zindandı. Çetin deyir. Elton, nəfəsim sən deyil. Amma mən hələ nəfəs alıram. Nəfəsim yoxdur. Mən nəfəs alıram. Deyirdim, sən mənim gözümsün. Həyatımsın, hər şeyimsin. Amma yoxdur, həyatım da yoxdur. Mən varım, mat qalıram buna. Ürəyinə dammışdı, bilməm nədir. Tez-tez gələcəkdən danışırdı. Mama, bilirsən, səni necə yaşadacaq? Qorxurdum, deyirdim ki, Allah qoysa, deyim, mama qorxurdum. Deyirdi ki, mən baxça müəlliməsiyəm. Deyirdi, sən uşaqlara yaxşı baxırsan. Mənim uşaqlarımı da sən saxlayacaqsın. Dediği var idi, qohumlardan idi. Deyirdim ki, ümid verim mama qurban. Qismət olar, inşallah gedib alarıq. İstəyirdi, bilirəm ki, onu istəyirmiş. Çox qız istəyirdi, yəni çox dostları vardı daha doğrusu. Amma ürəyində biri varmış. Sonradan dəqiq bildim, şehirlər. Gəlmişdi qız. Gidəndə də ona meşdaş atmışdı ki, əsker gedir. Deyib, sağ salamat ged. Sağ salamat qayıt. Qayıt.
gibi yoldum, dizim tutmuyor. Dünyayı gösteren gözüm görmüyor. Ömrümün baharı solmuş gidiyor. Canıma kastım var, yaşamam artık. Ömrümün baharı solmuş gidiyor. Canıma kastım var, yaşamam artık. Bizle tez danışırdı. Deyirdi ki, sentyabrda görüşerekine kalıp Batısının yanına gitmeyin istemirdi. Dedi ki, Batı sen gelme, mama gel gelsin. Sentyabrda görüşerek. Yanvarda mənim ad günüm idi. Mənim ad günümü heç yaddan çıxartmazdı. Səhər tezdən durardı, gedərdi. Külümü, hədiyəmi alıb gələrdi. Deyirdim, niyə üçüvü xərcə salısın da? Sən elə mənə hədiyəsən, mama qurma. Sev almışdı mənim üçün bu dəfə. Taxdı boynuma. Dedim, mama bunu bir də boynundan çıxartmayasın. Sevin kulağını kapıydı, damla, gözdamlı, yaşı gibi. Elə bil ki, deyirəm, heç nə təsadüfdür, yəni bütün bunlar. Yəni 18 yaş tamam olanda dostları ilə yığışmışdılar. İş yoldaşları, Qəhrəman, Rəşad, Fuad var, Space'de işləyərdi, tanıyırsınız. Hamısı dostları gecə yarıya qədər. Yarı gedə bilmişdi, yarı gedə bilməmişdi. Üç dostu gəlmişdi, bizdə qaldılar gecəni. Sonra dostlarına sağ ol yazıb, onu paylaşmışıq, bilməm, görmüşsünüz. Bəlkə bir də həyatımda belə ad günü olmayacaq. Gittiğin yerlerden dönmedin geri. Yollara rest çektim isyanlardayım. Sonunda kırıldı sabrımın teli. Yıllara rest çektim isyanlardayım. Beklenen yarınlar kaybolmuş dünden. Ümitler selamı kesmişler benden. Nasılsa, nasılsa hayır yok. Mektepte nadir işte geliyordu. Okuyup çok zihinliydi. Okumak istemedi. Öyle bir 6. sınıfa kadar yakışı geldi. Sonra okumak istemedi böyle. Müellim ne danışırdı onu cevap verirdi. Kitap okumağa həvəsi yok idi. Ay şəkil çekirdi geçen şekiller. Rəsimlerini saxlamışam. Deyirdi, dayısı ona demişdi ki, sənin qəşən uzun incə barmaqları var, səndən yaxşı cərrah olar. Dayısı həkimi dövzi. Allah rəhmət eləsin. Rəhmətə getdi qardaşım. Saçımı ağ saxladım. Deyirdi ki, mama hörmət bunu ilə deyil ki, kraska qoy, elə məni baxımlı görmək istəyirdi. Saçımı kəstirəndə də ondan icazə alırdım ki, duş saçımı kəstirim, çox uzanıb yığa bilmirəm. Biraz kəstirmirəm. O istəyirdi ki, uzun olsun saçım. Bacısına deyirdi ki, mamaya baxmırsan ha, saçına kraska qoy mamanı. Eşimi öldürmək istədim, duş. Sonra uşaq yazım gəldi, haydi. Sonra Elton yuxuma girdi. Xəstələndi arada. O qədər ki, qəhər üstü olur. Boğazımda şiş yarı, zub vardı. Oy. Şiş yarandı boğazımda. Dedim ki, sevindim. Dedim, tez gedərim. Babamın yanına. Gördüm, Elton girdi yuxuma. Mama, sən burada nə inirsən? Gördüm, getmişəm yanına. O əskərdi elə. Çox vaxtı görürəm, əskərdi. Sən burada nə inirsən? Deyirəm, gəlmişəm də mama qurban. Sən burada təksən axı. Mən tək deyiləm, deyirəm. Yerim yaxşıdır, narahat olma mənim üçün. Ged, mama, ged. Elə belə dedi. Ged. Sonra mən anadız. Getdim, verdim. Yoxladılar, şey götürdülər şişdən. Xoş xəstəli oldu. Əvvəl günlər elə bil ki, yata bilmirdim. Də
dermanlarla tasarırdı batısım anne. Sonra seher atılırdı. Dedim ben azabların başladığı seherin atılmasını istemedim. Ha, inandı ne daha okuyor o türkü öğrenmesin. Gelecekten gittiği yerlerden dönmedi ki o mahnı koyup koyup kulak asarım. Yüreğimi boşaldı. Yani gelecekten hiçbir beklentim yok. Hiç ne ümit edebilmem. Hiç sonsuz. Ne diyeyim, ben burada gelsemse o da benim etrafımda. Çok benim kayıtımı kalır. O yana geçirdi, bir kompliment değildi. Ben bu yana geçirdi. Ne bayramlarım, ne ad günlerim hiç unutmaz. Son defa ad günümü onu diyelim. Yanvarda ad günümde bacım gitti konak gelmişti bize. Kulağım öyle ses doldu değil mi Ertuğ yani? Benim ad günümü yattan çıkarttı. Zeng vurmamıştı. Düz saat 10'da zeng vurdu. Dedim Ertuğ'un mama kurban. Öyle bildim ki yadından çıkartmışsan ad günümü. Ne diysem ama seherden biter edirem ki vaxt geçsin rahat danışım dedim. Dedi ki tebrik eledi beni. Konaqların anamızıyla səsi açdıq, danışdı. Sonra belə dedi, mama, bir gün yatmışdım, axşam dedi. Birdən əlim sürüşdü burnuma, dik atıldım, elə bildim sən yanımdasın. Dedi, mən həmişə mənim əlimi tuturdu, iyinirdi. Mama, sən belə qəribə iyin var, kuxnada adam işləyir, belə. İndi özü də kuxnada işləyib, o iyi qalıb onun əlində, nə bilim, yeməklərin iyi yiyən nəsə. Yatıb indi belə sürüşəndə o iyi gəlib, elə bilib mən yanındayım. Deyir, dik atıldım, sonra baxdım ki, yox. Dedim, can mama qurum, sən mama üçün darı qızım. Sahibi oldum, dizim tutmuyor. Dünyayı göstərən gözüm görmüyor. Ömrümün baharı solmuş gidiyor. Canıma kastım var yaşamam artık. Ömrümün baharı solmuş gidiyor. Canıma kastım var yaşamam.